Salam, Real Interview ənənəvi studiyasında yox, Gəncənin Xanbağındadır. Qonağımız Milli Məclisdə Gəncəni təmsil edən millət vəkili Naqif Həmzəyevdir. Qeyd edim ki, Gəncənin hazırda mövcud olan iki rayonunun, Nizami və Kəpəz rayonlarının ləğvi ilə bağlı təşəbbüs irəli sürülüb. Bu rayonlar 1980-ci ildə yaradılıb və 40 ildir ki, mövcuddur. İndi islahatlar çərçivəsində belə bir təklif irəli sürülüb ki, bu rayonlar ləğv edilsin və biz Naqif müəllimlə bu məsələni müzakirə eləyəcəyik. Naqif müəllim, xoş gördük. Sağ olun, təşəkkür edirəm. Naqif müəllim, bu çox sağ olun. Bu təşəbbüsün mahiyyəti nədən ibarətdir? Sadəcə olaraq təşəbbüs olaraq hər kəsin məlumatı var, amma burada söhbət məhz nədən gedir? Nələr ləğv olunacaq? İcra hakimiyyətləri, bələdiyyələr var, polis şöbələri var, idarələri var. Digər qurumların rayon bölmələri var. Bax, bu mahiyyət nədən ibarətdir? Bildiyiniz kimi Gəncə şəhərində iki rayon, Nizami və Kəpəz rayonları fəaliyyət göstərir və bu rayonların tərkibində inzibati ərazi vahidləri və qəsəbələr mövcuddur. Həmçinin Gəncə şəhərində üç bələdiyyə, Nizami bələdiyyəsi, Kəpəz bələdiyyəsi və Hacıkənd bələdiyyəsi var. Bildiyiniz kimi son dövrdə Azərbaycanda islahatlar həyata keçirilir və bu islahatların da əsas məqsədi, qayəsi ondan ibarətdir ki, vətəndaş məmnunluğunu təmin etmək, bürokratiyanı aradan qaldırmaq, vətəndaşların müraciətlərini vaxtında və sürətli şəkildə cavablandıra bilmək, bir sözlə vətəndaşlara əl çatanlığı təmin etməkdir. Bilirsiniz ki, əgər əvvəllər adını çəkdiyimiz Gəncə şəhərində fəaliyyət göstərən rayonların tərkibində təhsil idarəsi, hər hansı bir mədəniyyət idarəsi, gənclər idman idarəsi, ümumiyyətlə bütün strukturlar tam olaraq var idisə, son dövrlərdə demək olar ki, bu strukturlar yoxdur. Artıq bütün bu adını çəkdiyimiz qurumlar regionlaşıbdır, mərkəzləşibdir və faktiki olaraq hal-hazırda bu rayonlar demək olar ki, tam gücü ilə işləyə bilmir. Əksinə, vətəndaşların müraciəti zamanı müəyyən gecikmələrə biz şahidi oluruq. Nəticə itibarilə onsuz da bütün işi Gəncə şəhər icra hakimiyyəti həyata keçirilir. Çünki son nöqtədə, son məqamda məsələnin, yəni o mübahisəli məsələlər və yaxud vətəndaşın müraciətlərin həllini Gəncə şəhər icra hakimiyyəti həyata keçirir. Adicə bir misal olaraq çəkim, hansı belə bugün yerləşdiyimiz bu park Nizami rayonu ərazisində yerləşir. Ancaq burada yarana biləcək hansısa bir problemin həlli ilə bağlı Nizami rayonu icra hakimiyyətinin heç bir gücü çatmır. Faktiki olaraq Gəncə şəhər icra hakimiyyətinin tərkibində fəaliyyət göstərən kommunal idarə və onun tərkibindəki xüsusi bölmə buradakı bu təmizliyi və yaxud da burada yarana biləcək hansısa bir problemi aradan qaldırır. Göründüyü kimi burada bizim iki çıxış yolu vardı. Ya həmin bu rayonların fəaliyyətini daha da genişləndirmək, oradakı strukturu böyütmək. Bu isə ümumilikdə büdcəyə bir yük olacaqdır. İndiki şəraitdə çox böyük bir yük olacaqdır. Və ona görə də belə bir təşəbbüs irəli sürüldü ki, bu ərazi vahidlərinin fəaliyyəti dayandırılsın və bütün səlahiyyət tamamilə Gəncə şəhər icra hakimiyyətinə verilsin və böyük ehtimalən Gəncə şəhər icra hakimiyyətində strukturunda müəyyən dəyişikliklər ediləcək ki, bu hər iki rayonun səlahiyyətlərini müəyyən dərəcədə həyata keçirə bilsin. Ancaq bələdiyyələrin burada üzərinə çox böyük yük düşəcəkdir. Adını çəkdiyimiz Nizami və Kəpəz, həmçinin Hacıkənd bələdiyyələri mən düşünürəm ki, daha çox ön plana çıxacaqdılar və onlar seçkili orqandılar və birbaşa olaraq qonşu ölkələrdə olduğu kimi biz bir növ bələdiyyənin fəaliyyətində bir güclənmənin şahidi olacağıq. Hətta mümkündür ki, gələcəkdə bələdiyyələrin də bilirsiniz səlahiyyətləri artırıla bilər. Belə olduğu təqdirdə mən düşünürəm ki, bu çox yaxşı bir effekt verəcəkdir. Həmçinin də ən əsas məsələ, bilirsiniz ki, Azərbaycanda elektron dövlət layihəsi uğurla həyata keçirilir. Elektronlaşdırma işləri hal-hazırda demək olar ki, çox yaxşı səviyyədədir. Bütün sosial xidmətlər, bütün digər vətəndaşları maraqlandıran bütün vacib məsələlər demək olar ki, asanlıqla elektron variantda öz həllini tapır. Həmçinin də asan xidmətin timsalında biz onu deyə bilərik ki, artıq bütün xidmətlər bir mərkəzdə toplaşıbdır. DOS mərkəzləri fəaliyyət göstərir, hansı ki, orada da bizim
vətəndaşlar asanlıqla, qısa bir müddətdə öz problemlərini həll edə bilirlər. Elə bunun timsalında baş verəcək bu dəyişiklik də mən düşünürəm ki, vətəndaşların xeyrinə olacaqdır. Artıq onlar asanlıqla öz müraciətlərinin cavabını tapa biləcəkdilər və artıq konkret olaraq biz problemin həllini bir yerdən gözləyəcəyik. Əvvəlki kimi hansısa rayon icra hakimiyyətinə müraciət edirdik, orada bir müddət məsələyə baxılırdı, daha sonra məsələ həll olunmadığı təqdirdə yenidən şəhər icra hakimiyyətinə göndərilirdi və ümumilikdə açıq deyim süründürməçilik, yəni istəmədən baş verirdi və istəmədən də vətəndaş narazı qalırdı. Ona görə də biz hal-hazırda respublikada həyata keçirilən həm yəni hər qurum müraciətə 15 gün ərzində baxsa zaman keçir. Nəticə itibarilə vətəndaş itirən vətəndaş olur və istər-istəməz onsuz da problem yekun nəticədə öz həllini tapar. Ancaq biz bunu qısa bir müddətdə həll etsək daha yaxşıdır ki, vətəndaşlarımız, bizim Gəncədə yaşayan bizim insanlarımız bu problemləri qısa bir müddətdə həll olunsun və onlar da rahat öz işləri ilə məşğul olsunlar. Həmçinin də biz qonşu ölkələrə də təcrübəsinə müraciət etsək görərik ki, nə qədər ki mərkəzdən idarə etmə güclənir, nə qədər ki vətəndaşların seçdiyi orqanlar, məsəl üçün, bələdiyyələrə daha çox önəm verilir, onda problemlər daha tez və çevik həll olunur. Həmçinin də biz düşünürük ki, Gəncə şəhərində də artıq yerli icmaların formalaşdırılması təşəbbüsü dəstəklənməlidir. Artıq əgər əvvəllər bilirsiniz ki, JEK-lər fəaliyyət göstərirdi, əvvəllər hansısa bir yəni icmalar var idi, kooperativlər fəaliyyət göstərirdi. İndi isə bizim məhəllələrdə yerli icmalar mənim fikrimcə yaranmalıdır və onlar öz təşəbbüslərini ortaya qoymalıdırlar. Hansısa bir problemin həlli ilə bağlı bələdiyyələrdən müəyyən dəstək almalıdırlar və yaxud aidiyyatı donor təşkilatlarını dəstək almalıdırlar. Həmçinin Gəncə şəhər icra hakimiyyəti də bu təşəbbüsü dəstəkləsə və vətəndaşların, yəni bizim o yerli sakinlərin iştirakı ilə bu problemlər öz həllini tapdığı təqdirdə həmin görülmüş layihəni də o vətəndaş mütləq qoruyacaq. Əgər yerli sakin bir ağac əkibsə, mütləq o ağacın qorunmasına da maraqlı olacaqdır. Ancaq onu hansı bir dövlət orqanı yerinə yetirdikdə o nəzarət mexanizmi olmur. Yəni biz bir növ ictimai qınaq məsələsində ön plana çəkməliyik ki, vətəndaşlarımız dövlət qurumları ilə birlikdə, bələdiyyə ilə birlikdə ümumilikdə şəhərimizin inkişafına və gözəlləşməsinə öz töhfəsini versinlər. Həmçinin də bizim ən ağırlı yerimiz yeni iş yerlərinin yaranmasıdır. Bilirsiniz ki, əvvəl əgər Gəncədə 36-40-a yaxın böyük müəssisə fəaliyyət göstərirsə, Sovetlər dağıldıqdan sonra ağır müharibə şəraitində bu müəssisələr tamamilə fəaliyyətini dayandırdı. Artıq dövlət dəstəyi ilə Möhtərəm Cənab Prezidentimizin regionların inkişafına maraqlı olduğunu biz bilirik və xüsusi planlar, proqramlar həyata keçirilir və artıq Gəncə şəhərində də yeni iş yerlərinin açılması ilə bağlı konkret işlər görülür və yeni müəssisələr fəaliyyətə başlayır. Mən düşünürəm ki, biz növbəti illərdə də bu məsələni daha çox qabardacağıq və yeni iş yerlərinin açılması və vətəndaşların məhz Gəncə şəhərində qalmasında maraqlı olacağıq. Çünki bilirsiniz, yalnız Gəncə şəhərində yaşayan vətəndaşların sığınacağı bir yer deyil, həm də ətraf 12 rayonun bütün vətəndaşları Gəncəyə gəlirlər, öz problemlərinin həlli üçün Gəncəyə müraciət edirlər, bir növ bazar rolunu da Gəncə şəhəri yerinə yetirir, onlar qazandıqları pul gəlib Gəncə şəhərində xərcləyirlər. Həmçinin yeni gənc ailələr var ki, onlar öz rayonlarına deyil, məhz Gəncə şəhərində yaşamaq istəyirlər. Ona görə burada bilirsiniz ki, dövlət tərəfindən də sosial evlər tikilir, birbaşa möhtərəm Cənab Prezidentimizin dəstəyi ilə. Yəni bir sözlə, Gəncə şəhəri böyüyür, inkişaf edir və biz də çalışmalıyıq ki, bu struktur dəyişiklikləri, bu islahatlar uğurla Gəncə şəhərində də həyata keçirilsin və biz nəticə etibarilə vətəndaşlarımızın sosial rifahının yaxşılanmasına xidmət göstərə bilək. Naqib müəllim, mən girişdə də qeyd elədiyim kimi Gəncədə rayonlar Ali Sovetin qərarı ilə yaradılıb. Artıq Milli Məclis tətildən qayıdıb və bir neçə gündən sonra komitələr fəaliyyətə başlayacaq. Ayın sonunda isə Milli Məclisin plenar iclası keçiriləcək. Bununla bağlı məsələ qaldırmaq fikriniz varmı parlamentdə? Təbii, yəni bilirsiniz ki, bu təşəbbüs artıq bizim vətəndaşlar tərəfindən, seçicilər tərəfindən müsbət qarşılanır. Siz özünüz də bunun şahidi oldunuz. Çünki insanlar istəyirlər ki, öz müraciətlərini, öz problemlərini asanlıqla həll etsinlər və sündürməçilik olmasın, bürokratiya olmasın, vətəndaşların zamanı hədər getməsin. Ona görə bu təşəbbüs bizim seçicilər, vətəndaşlar tərəfindən də dəstəklənir və həm komitə iclaslarında, həmçinin də bizim plenar iclasda mən mütləq bu təşəbbüslə çıxış edəcəm və bizim digər deputat həmkarlarımız da bu təşəbbüsü dəstəkləyirlər və düşünürəm ki, ümumi nəticədə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin həyata keçirdiyi bu uğurlu islahatların davamı olaraq biz bu dəyişiklikləri də həyata keçirdə biləcəyik və bizim Gəncə şəhərinin daha da yaxşı çiçəklənməsi, inkişaf etməsi və böyüməsi üçün bu uğurlu bir addım olacaqdır.
Prezident İlham Əliyevin son dövrlərdə çıxışlarının əksəriyyətində xərclərin optimallaşdırılması, itkiyə gedən xərclərin olmaması məsələsi qaldırılır. İki rayonun ləğvi sizcə bu məsələdə rolu nə qədər olacaq? Bildiyiniz kimi ilk növbədə böyük bir idarə etmə aparatı ləğv ediləcəkdir. Təbii ki, həmin dövlət qulluqçuları digər yerlərdə işlərlə təmin ediləcəkdir. Orada bilirsiniz ki, inzibati xərclər var. Bu da büdcə üçün bir yükdür. O aradan qaldırılacaqdır. O şəhərin inkişafına və digər problemli məsələlərin həllinə yönləndiriləcəkdir. Həmçinin də yenə deyirəm, həm zaman itkisi, həm vəsait itkisi, həm istər-istəməz bürokratik əngəllər tamamilə aradan qaldırılacaqdır. Bir də biz artıq çalışmalıyıq ki, bütün dəstəyi, bütün köməyi dövlətdən gözləməyək. Sahibkarların, kiçik və orta sahibkarların inkişafı üçün də bizim icra hakimiyyəti maraqlıdır. Artıq mən düşünürəm ki, bu dəyişiklikdən sonra da sahibkarların öz fəaliyyətlərini gücləndirilməsi üçün mərkəzdən proses idarə ediləcəkdir və yeni iş yerlərinin yaradılması, kiçik və orta sahibkarlığın inkişafı və gələcəkdə isə böyük sərmayələrin Gəncəyə gətirilməsində böyük bir dəyişikliklərin biz şahidi olacağıq və Gəncə Şəhər İcra Hakimiyyətinin əlində cəmləşəcəkdir bütün idarə etmə və vətəndaşlar da bir yerə müraciət edəcəklər və bir yerdən də cavab gözləyəcəklər. Artıq mən düşünürəm ki, mərkəzi icra aparatlarına, yəni həm nazirlik, həm ki prezident aparatına da müraciətlərin sayında müəyyən azalmalar olacaqdır, şikayətlərin ora yönləndirilməsində müəyyən azalmalar olacaqdır və bütün problemlər yerlərdə öz həllini tapa biləcəkdir. Gəncədə olmuşkən elə Gəncə ilə də bağlı başqa bir sual verim. Artıq Gəncədə sərt karantin rejimi bir müddətdir ləğv olunub. Mən gördüm ki, biz ötən dəfə gələndə obyektlər bağlı idi, mağazalar, kafe, restoranlar artıq hər yer işləyir. Bu sahədə vəziyyət necədir? Pandemiya hələ bitməyib, amma sərt karantin rejimi ləğv olunub, artıq sahibkarlar da öz fəaliyyətlərində məşğul ola bilirlər. Karantin rejiminə əməl olunması ilə bağlı vəziyyət necədir Gəncədə? Bildiyiniz kimi 2020-ci ilin fevral ayının sonları, mart ayından artıq Azərbaycan Respublikasının prezidenti, möhtərəm cənab prezidentinin dəstəyi ilə bu məsələlər araşdırıldı və pandemiya ilə mübarizədə bütün lazımi tədbirlər həyata keçirildi və vətəndaşların sağlığının, sağlamlığının qorunması üçün zəruri addımlar atıldı. Hətta bir müddət bilirsiniz ki, ümumiyyətlə sərt karantin rejimi tətbiq edildi. Dövlət həm sahibkarlara dəstək oldu, həmçinin dövlət aparatına çalışan, dövlət quruluşuna çalışan insanlar öz hesabına ancaq əmək haqqı ödənilməklə məzuniyyətə buraxıldı. Ancaq xəstələrin sayında müəyyən dövrlərdə artım və azalmanın biz şahidi olduq. Dövlətimiz tərəfindən çoxlu xəstəxanalar, model tipli xəstəxanalar tikildi. Məsələn, o xəstəxanalardan birinin açılışı da möhtərəm cənab prezidentimiz və birinci vitse prezidentimiz Behriman xanım Əliyevanın iştirakı ilə Gəncə şəhərində oldu. Ümumilikdə biz açıq deyə bilərəm ki, pandemiya ilə mübarizədə çox yaxşı bir nümunəni ortaya qoya bildik. Azərbaycan dövləti və hökuməti bütün zəruri addımları atdı və şükürlər olsun ki, bu günlərim biz həm təcrübə qazanmışıq, həmçinin də biz vətəndaşlarımızın sağlığını, sağlamlığını qoruya bilmişik. Gəncədə bilirsiniz ki, sərt karantin rejimi tətbiq edilən şəhərlərdən biri idi. Burada bir ara hətta xəstələrin sayı, yoluxma sayı çox pik həddə idi. Ancaq çox sevindirici haldır ki, artıq son qərarda Gəncə ümumiyyətlə həmin o zonadan çıxarıldı. Bu günlərim artıq Gəncə öz normal həyatına qayıdıbdır. Artıq iş yerləri fəaliyyətə başlayıbdır. Restoranlar, sahibkarların müəssisələri fəaliyyətə başlayıbdır. Ancaq bütün buna baxmayaraq biz qətiyyən rahatlaşmırıq. Yəni bunun davamlı olması üçün? Davamlı olması üçün Gəncə Şəhər İcra Hakimiyyəti tərəfindən yaradılmış xüsusi qərargahda təmsil olunan həm vəzifəli, həm də könüllü şəxslər yenə də öz fəaliyyətlərini davam etdirirlər və bizim məqsədimiz ondan ibarətdir ki, havalar soyuyanda da bu yoluxma halları Gəncədə artmasın. Xüsusilə də bilirsiniz ki, məktəblər də artıq açılacaqdır ayın 15-i və oktyabr ayının 1-dən pilləli şəkildə. Biz məktəblərdə daha çox nəzarət mexanizmini artırmaqda maraqlıyıq ki, həm müəllimlərimiz, həmçində bizim şagirdlərimizdə bu yoluxma halları olmasın. Ümumilikdə isə biz operativ qərargahın bütün təlimatlarının Gəncə şəhərində uğurla yerinə yetirilməsindən maraqlıyıq və bunun üçün də zəruri addımları atırıq və düşünürəm ki, payız aylarında soyuq
günlərdə bu yoluxmaların sayı artmayacaqdır ve bunun için de ictimai qınaq ve ictimai məsuliyyəti biz artırmalıyıq, çalışmalıyıq ki, herkes maskalardan istifadə etsin, qapalı məkanlarda ve maksimum çalışaq ki, sosial məsafəni qoruyaq, bir de bacardığımız kadar çalışaq ki, öz gigiyenik qaydalarımıza əməl edək ve nə özümüzü yoluxduraq, nə də başqalarını bu virusa yoluxduraq. Çünki hələ mübarizə tam bitməyibdi, hələ də qonşu ölkələrdə pandemiya davam edir ve Azərbaycanda da yəni bu yenidən başlanma, yenidən alovlanma ola bilər. Ancaq düşünürəm ki, bizim vətəndaşlarımız bu sahədə yaxşı təcrübə qazandılar, artıq məsələyə çox ciddi yanaşırlar ve şükürlər olsun ki, artıq hamı inanır ki, belə bir virus var ve ona göre de müəyyən dərəcədə biz hökumətin gördüyü işlərə kölgə salmamaq üçün öz məsuliyyətimizi dərk etməliyik ve bu sahədə öz işlərimizi görməliyik. Naqib müəllim, minnətdaram sizə bu ətraflı müzakirəyə görə. Xatırladım ki, qonağımız, daha doğrusu biz onların qonağıyıq, Gəncədəyik. Gəncənin Xanbağında Milli Məclisdə Gəncəni təmsil edən millət vəkili Naqif Həmzəyevlə söhbət edildik. Xatırladım ki, Gəncənin hazırda mövcud olan iki rayonunun, Kəpəz və Nizami rayonlarının ləğvi təşəbbüsü irəli sürülüb. Biz Naqif müəllimlə həm bu təşəbbüsü müzakirə etdik, həm də bir müddət əvvəl sərt karantindən çıxmış Gəncədə karantin rejimi ilə bağlı vəziyyəti müzakirə etdik və Naqif müəllim məlumat verdi ki, artıq bütün obyektlər Gəncədə fəaliyyətə başlayıb, sadəcə olaraq bunun davamlı olması üçün şəhərdə tədbirlər davam etdirilir. Sağ olun.